Özelde Ramazan bayramına özel. Elnur Məmmədov. Ramazan aylarım gözəli sənsən Ramazan. Qonağımızın yeni planları və arxiv görüntüləri. Elnur Məmmədovu şoka salan özəl. Kazım Sübhan ilə. Aprelin 23-ü, akşam saat 11-də, ARB-də. Verilişin baş sponsoru Berga Çayları. Xüsusi sponsor Çipsim Çipsləri. Sponsor uzman doktor Öndər Tulumbacı. Özəl. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Sizi Doğma ARB TV-də görməyə çox şadam. Ümid edirəm ki, bu qarşılıqlıdır. Bu axşam sizə özəldə ilk dəfə qonağımı söhbət açacağım, qonağımı təqdim etmək istəyirəm. O özəldə ilk dəfədir və qismətə baxın, təsadüfə baxın ki, o belə gözəl bir gündə, belə gözəl bir həftədə bizim qonağımızdır. Biz müsəlman dünyasının ən gözəl bayramı olan Ramazan bayramını qeyd edirik və Ramazan ayını iliklərinə qədər bütün həyəcanıyla, bütün sevgisiylə hiss edən bir qonağım var. Bugün onun bayramıdır və ona görə də özəldə əziz dostumu dəvət etmişəm. Elnur Məmmədov bu axşam yeni klipi, yeni mahnıları və onunla bağlı hazırladığımız sujetləri ilə özəldə özəl qonağımızdır. Qarşılayın. Ramazanımız mübarək. Çox şükür gəldin ömrümüzə. 11 ayın sultanı Ramazan. Nur saçdın yenə qəlbimizə. Ayların ən gözəli Ramazan. Tanrı buyurub səni bizlərə vacib. Biz yaradanın hər bir əməlinə sadiq. Sən nuru qəlblərə işıq saçan. Ey dərdlərə dərmanım Ramazan. Ey dərdlərə dərmanım Ramazan. Sahurda nurlanır bütün evlər. İftara yığılır qohum ailələr. Allahın bu ayı minaya dəyər. Bayram edər cümlə bəşər. Tanrı buyurub səni bizlərə vacib. Biz yaradanın hər bir əməlinə sadiq. Sən nuru qəlblərə işıq saçan. Ey dərdlərə dərmanım Ramazan. Ey dərdlərə dərmanım Ramazan. Ramazan aylarım gözəli sənsən Ramazan. Sağlam həyatım təməli sənsən Ramazan. Allahım bizə bəxş etdiyi nurlu Ramazan. Ramazan yoluma işıq saçan Ramazan. Ramazan aylarım gözəli sənsən Ramazan. Sağlam həyatım təməli sənsən Ramazan. Allahım bizə bəxş etdi nurlu Ramazan. Ramazan yoluma işıq saçan Ramazan. Elnur, əzizim, dostum, xoş gəlmisən. Sənin bayramın mübarək olsun. Təqdim edərkən də söylədim ki, bu bayramı bəlkə də sən ən gözəl bayram hesab edirsən. Əlbəttə, bizim bayramlarımız var. Qurban bayramı, Novruz, amma Ramazan sənin üçün bir başqadır. Hətta sənin üzündə, təbəssümündə belə bu hiss olunmaqdadır. Xoş gəlmisən sən özələ. Kəzim, təşəkkür edirəm. Salamlayıram mən də hər kəsi. Nəyin ki mənim? Deyərdim ki, ümumiyyətcə, bütün İslam dünyasının ən özəl, ən gözəl insanın sağlığının, deyərdim ki, həm sağlığımızın, sağlamlığımızın, həm belə hər tərəfli bizə qida olan
en güzel ayımızı biz Allah'ın izniyle qeyd elədi, yəni yaşadıq. Yaşamaqdayıq hələ də. Bəli. Və həmişə Allah'a yalvarım, deyirəm, ya Allah, çox şükür olsun ki, bu ayı bizə yenə də nəsib elədin. Və deyirəm, ya Allah, nə qədər ömür vermişsənsə, bu gözəl ayı bizə nəsib elə əmmasız, qüsursuz başa çatdıraq. Amin. Çünki bəzən elə bayramlarımız var ki, o bayramda biraz səhhətində problem olsa da problem olmur. Məsəl üçün, o problem yaşamır, yaşatmır o bayram sənə. Bəli. Amma Ramazan ayı elədir ki, insanın səhhətində mütləq şəkildə yol verilməlidir. Yəni, bəli, Allah izin verməlidir ki, bəli, bu gözəl ayı istədiyin kimi bəli, başa çatdıra biləsin. Bəli, çox doğru. Şükür olsun Allaha ki, Allah təala nəsib elədi. Yenə də biz bu gözəl ayı qeyd elədik, yaşadıq. Şükür olsun Allah'a. Bayramımız mübarək olsun. Allah orucunu qəbul eləsin. Amin ya Allah. Sən, hər bir kəsin. Sən bu aya, mən niyə səni dəvət edim? Sən bu aya xüsusi yanaşdın, klip çəkdirdin. İnsanın duyğularını, Allah'a olan sevgisini bir daha, belə deyim, bizə hiss etdirən bir layihə ilə, bir musiqi ilə, bir klip ilə qarşımıza çıxdın. Mən bir gün dayımla əyləşmişdim. Professordu Fərahim Sadıqov. Bir gün oturduq, həm mənim rektorum olub, Naxçı Universitetinin rektoru olub, həm də artıq biz 50 ildən artıqdır ki, çox yaxın ailəvi dostuq. Yəni, dayı deyirəm, dayı kimi, əmi kimi mənə bir əziz olan bir kəsdir. Allah can sağ olun. Bəli, Allah həqiqətən də kamil, ziyalı böyüklərimizə Allah uzun ömür can sağlığı versin. Mən bir gün oturdum Fərahim müəllimlə. Dedim, Fərahim müəllim, çox istəyirəm ki, belə bir proyekt ərsəyə gətirim. Ramazan ayı gəlir, müqəddəs Ramazan ayı gəlir. Və müqəddəs Ramazan ayında da belə bir proyekt istəyirəm, təqdim eləyim. Amma istəyirəm, az bir məzmunu olan şeirin, deyərdim ki, İslamın hər özəlliyini orada qeyd eləyək. Dedi, Elnur, gözümüzdə. Ramazan artıq yaxınlaşır. Ya Allahım, mən deyirəm, Allahım, sənə qurbanım, nə olar izin ver, bu gözəl alınsın. Nə var tez ərsəyə gətirmək? Amma gözəl istədiyin kimi alınması tam başqa bir şeydir. Razıyam. Günlərin bir günü Fərahim Sadıqov şeiriyyəti mənə təqdim eləyəndə, mən həqiqətən də məni o şeir həqiqətən də çox belə düşündürdü. Az bir şeirin içində nə qədər duyğu var idi. Deyərdim ki, bəli. Və var, deyərdim ki, adi yanaşma. Var, düşünərəkdən yanaşma. Var ki, həm sevib, həm saygı olaraq, həm də o iki yanaşmayla da ciddi olaraq yanaşma və böyük məsuliyyətlə. Çünki elə bir yer haqqında biz şeir təqdim eləməliyik ki, mahnı təqdim eləməliyik ki, o mahnının sözləri çox maraqlı və layiqli olsun. Eyni zamanda öz ciddiliyini qoruyub, bəli, saxlamaq şərti ilə başa düşdüm. Mütləq şəkildə. Mən çox sevindim və şeir, şeiri mən oxuduqdan sonra və ondan sonraki mənim Allahdan istəyim oldu ki, ya Allah, mənə izin ver, mən buna gözəl mahnı bəstələyim. Günlərim bir gün oturdum, çox üzürsən bəstəkarlarımızdan, sevə-sevə yanaşdım, ciddi yanaşdım və istədiyim bir musiqini də aldım. Rasim Əskərov da təşəkkürümü bildirirəm ki, salam verir, Rasim, buradan çox sevdadlı bir musiqiçi dostumuzdur. Rasim Əskərov da çox ciddi, çox gözəl yanaşdı bura. Çünki Rasimin də ilk bu mövzuda İslam'a aid mahnısıydı. Bəli. Sözlər qədər musiqi də çox önəmlidir. Ciddi Əlbət, olmalıydı. Bəli. Yəni, digər oxuduğun sevgi, həyat, dostluq, bəli, bu mövzulardan əlavə bu mövzu tam başqadır, yəni yanaşma tam başqadır. İstər dediyin kimi həm söz, həm aranjman, həm musiqi. Buyur əzim, davam edək. Kəzim, bir də bilirsən önəmlidir. Bizdə mən
Müəllimim, ustadım Vagif Karazadanı mən buradan salamlayıram. Mən də salamlayıram. Vagif müəllimin bizə bir öyüdü olub həmişə. Hansısa bir mahnıya yanaşma eləyəndə, mütləq şəkildə o mahnının hər tərəfli o mahnıya aydınlıq gətirərəkdən ona yanaşmalısın. Yəni, bir çox ifa etdiyimiz əsərlər var ki, ona araşdırmışıq, axtarmışıq, tapmışıq və elə bir onun açıqlamalarını özümüzdə eləyib ona yanaşmışıq ki, sabah kimsə bizə nəsə deməsin. Yəni, onun sual da verəndə o haqda gözəl bir açıqlama verə bilək. Bəli. Və bu əsərdə də, bu mahnının da sözsüz ki, mən ilkdə mənim ifa etdiyim bu klipdə çox ağır bir duadır. Yəni, çox özəl bir duadır. Çünki hac ziyarətinə gedəndə, ümrə ziyarətinə gedəndə mütləq şəkildə o duayının yola çıxırsan. Mədinədən Məkkəyə gedəndə o duayının artıq duanı deyə-deyə gedirsən ora və təvav deyiləndə, təvav duası deyirlər əslində. O duayının başladım klipin əvvəlində, mahnının əvvəlində və sonunda da biz İxlas surəsi ilə bitirdik. Və burada mütləq şəkildə ilahiyyatçılarla mən məsləhətləşdim. Əlbəttə ki, məsəl üçün, bilgili yanaşma çox önəmlidir. Bilgisiz yanaşma... Bu mövziyə xüsusilə. Əlbəttə, ümumiyyətcə, bütün, bəyək onu elə-belə demədim. Hansısa bir proyektə, hansısa bir işə yanaşırıqsa, mütləq şəkildə bilgili olaraq yanaşmalıyıq. Mən məsəl üçün dərk eləmirdim, mən bunu bilmirdim. Mən demişdim ki, mahnının sonunda mən azan verəcəm. Və azan verəcəm, Quran-ı Allahın bizə buyurduğu ən müqəddəs kitab olan Quran-ı Kərimin hansısa bir surəsini, hansısa bir ayəsini mən orada azan kimi deyəcəm. Dedilər, yox, Elnur, Quran surələrini, ayələrini, bəli, ancaq... Məsəl üçün, tam oxuyasan. Bəli, yəni şeiriyyat kimi dedim. Yəni azan şəklində olmaz onu dedim. Tamam. Onları, yəni onlar zaten Quran-ı Kərimin öz avazı var. Sən onu oxuyanda. Şükür olsun Allah'a ki. Çok şükür. Şükür olsun Allah'a İsmet ki. Oldu, istədiyimiz kimi bu layihəni təqdim elədik və bir də orada mən Nuranı da qeyd edeyim ki, bizim çox gözəl musiqiçimiz var. Nuran qardaşımız. Nuran qardaşımız orada ney ifa edib. Azərbaycanda yeganə musiqiçilərdəndir ki, yəni ney Azərbaycanda tək tük musiqiçi deyərdim var, ifa edir. Və onlardan özəli deyərdim elə bizim Nuran qardaşımızı. Mən Nurana da təşəkkürümü bildirəm. Rüstəm Zeynalıya təşəkkürümü bildirəm. Orada təvav duasını deyəndə, sonra o məsləhətlərdə də mənə kömək elədi. Tural Abdullayev əziz dostum var, o da ibadət əhli bir qardaşımızdır. Bir, yəni əziyyət olan hər kəsə mən təşəkkürümü bildirəm bu proyektə və görüntüləri də elə... Özün çəkmirsən. Mən bu klipi də buyur, elə Ramazan ayında bütün müsəlman bacı qardaşlarımı təqdim elədim, hədiyəm olsun. Bəli, ərmağan olsun bunu, səndən bir bayram bəli, hədiyəsi. Hədiyə olsun deyə buna hədiyə etdim. Gözəl, çalışdıq. Gözəl. Ən gözəl hədiyə bu ola bilər, mən fikirləşdim. Məncə də, Ramazan məncə ayında. Sən bir musiqiçisən və Əli. Hər insan öz sahəsində, məsəl üçün, fərq eləmir, indi biz Ramazan bayramından danışırıq, Əli. Öz qatqısını bəxş edərsə, məncə çox gözəl olar. Elnur, biz biraz sonra sənlə bu maraqlı söhbətimizi davam etdirəcəyik. Əziz və hörmətli tamaşaçılar, siz özələ baxırsınız. Mən sizin bir daha bayramınızı ürəkdən təbrik edirəm. Düşünürəm ki, çaysız, gözəl çaysız, belə pür rəngi rəngi olan bir çaysız bayram süfrəsini təsəvvür etmək mümkün deyil. Özdə əgər ki, xüsusilə o Berqa çayıdırsa, bizim əhvalımızı dəyişən çayıdırsa xüsusilə, Berqanın müxtəlif çeşidləri var. Şəhərin bütün mağazalarından öz ağız dadınıza uyğun ətirli çay, jasmin çayı, sadə klassik çaylarını alıb əhvalınızı daha da yaxşı edə bilərsiniz. Berqa
əhvalınızı dəyişdirəcək. Verilişimizin xüsusi sponsoru isə Chipsim Chips-lərdir. Doğma Azərbaycanımızın tarlalarından süfrənizə əl dəymədən qablaşdırılaraq gətirilən Chipsim Chips-lərini də şəhərin bütün mağazalarından əldə edə bilərsiniz. Çünki Chipsim Chips-lərini hamı soruşur. Dadlıdır, ləzzətlidir, konservantsızdır, ingrediyentsizdir və ən əsası, əziz valideynlər, uşaqların çox sevdiyi chipsləri əgər Chipsimdirsə, məhrum etməyin ondan. Çünki tam təbii kartofdan hazırlanır. Verilişimizin sponsoru isə tanınmış həkim, uzman Doktor Öndər Tulumbacıdır. Hər bir ailənin saadəti körpədir. Amma hələ bu saadəti duya bilmirsinizsə, heç düşünmədən müraciət edin. İşinin peşəkarı nömrə 1 Doktor Öndər Tulumbacıya. O sizi düzgün müayinə və müalicə etməklə çoxdankı arzunuza qovuşduracaq. O sizə sən ana olacaqsan, sən ata olacaqsan müjdəsini verəcək. Əsas inamdır. Arzularınıza inanın və onun dalınca gedin. Və mənim əziz qardaşım deyərdim. Öndər həqiqətən də mənim əziz qardaşımdır. Mən də fürsətdən istifadə edib salamlarımı göndərim. Allah Öndər qardaşımın da gözəl gül balalarını qorusun. Amin, bayramı mübarək olsun. Bayramı mübarək olsun. Məylə bu klipi ilk göndərdiyim dostlarımın içində Öndər qardaşım da var. Çox yaxşı, salamlayırıq ürəkdən. İnanın arzularınıza və müraciət edin, sən də an olacaqsan. Verilişin baş sponsoru Berga çayları. Xüsusi sponsor Chipsim chipsləri. Sponsor uzman doktor Öndər Tulumbacı. Özəl. Reklamlar bitdi, özəl davam edir. Əziz və hörmətli tamaşaçılar, Elnur, sənin üçün bir sürət hazırlamışam. Sənin qorxum məndə. Yox, qorxma. Sənin verdiyin müsahibələr, arxiv görüntülər, arxiv görüntülər, sürət biraz uzundur, xronometrajı biraz genişdir. Diqqət ekranlara. Neçənci illərə qayıdaraq? Demə olar ki, bütün yaradıcılığını əhatə edəcək bu. Hələ bir sürət var ki, o kadrları umumiyyətlə görməmsən. Ay, maşallah. Umumiyyətlə görməmsən. Okey. Amma o başqa sürətdir. Okey. İndi gəlin, izləyək. Diqqət ekranlara bütün hisslərin, emosiyaların kadrda olacaq sürətləri izlərkən. Ona görə də bunu nəzərə al. Okay. İzləyək. Yaşadığımız xatirələr, unudulmayan xatirələr, gözəl xatirələr. Pis xatirələr istəmirəm yaddaşımıza həkk olsun. Ancaq daima arzulayıram, gözəl xatirələr həkk olsun beynimizə. Amma o da mümkün olan bir şey deyil. Çünki Allah Teala yaxşını da bizim üçün yaradıb, pisi də bizim üçün yaradıb. Hər birini də yaşadıqda həm böyürük, həm inkişaf eləyirik. Ahıllaşırıq deyərdim. Şükürlər olsun hər bir anımıza, hər bir saniyəmizə. Yadıma gəlir, 4 yaşım, 5 yaşım olardı, biz həyat evində yaşamışıq. Hərbi qospital tərəfdə, Papanin deyilən bir yerdə mən doğulub, doğulmuş çatmışam. Mən o baxçadakı müəllimələrim var idi. Mən artıq tanınmış müğənni idim. Artıq solo kariyeramı qurmuşdum. Gəldim oxuduğum baxçaya. Baxçada öz müəlliməmi tapdım. Ay Allah, o qədər kövrəldim. Mənim üçün ən gözəl xatirələrdən biri də elə baxça vaxtımda yaşadığım xatirələrdir. Nə olar ey qəlbimin ilkin sultanı, sənsiz yaşamağı öyrətmə mənə. Sənsiz yaşamaq ölümdür mənə, bu dünya əbədi zülümdür mənə. İndiyənə qədər yaşadığım xatirələr, gördüyüm ən gözəl anlar məktəb vaxtlarıdır. Məzun günlərini dəvət alanda həmişə orada deyirəm ki, məktəb vaxtın qədrini bilin. Məktəb həqiqətən insanın xatirəsinə ən çox və ən gözəl xatirələr həkk eləyən bir vaxtdır, deyərdim məktəb vaxtı olan xatirələr. Sən olmasan, sənli xatirələr hər zaman qalır. Sən olmasan, sevgimiz alışan gecələr qalır. Bu dünya sevdirir ayrılıq sana. İlk sevgim məktəbdə olub. Deyərdim ki, məni həyatda sevgini nə olmasına yaşadan məktəb vaxtım olub. Həyatı boyu sevməzdim, kiməsə bildirim ki, mən filan xanımı sevirəm. O sevgini də o xanımla öz aramda yaşamışam. Ürəyim sənin üçün nalə çəksədəm, ürəyim qarşımda boyun əysədəm, sevgimin dadını səndə görsəm də, həyatım səninlə arzu etsəm də.
Mən təsəvvürün 3-cü kursda Vagif Kərəzadəni canlı görmək üçün mən bu sənətə gəldim. Elza Seycan konservatoriyada oxuyurdu. Bizlə də ailəvi dost Elza Seycan. 3-cü kursda artıq mənim səsim açılanda mən Elza Seycanla Yağış Mahnısı oxuduq. Və Yağış Mahnısı oxuyanda Vagif Kərəzadə bizi Elza Seycanla yəni duet şəklində görüb bəyənib dəvət eləmişdilər. Beləyir gül damlalar, sıra sıra incin-incin nur damlalar. Gül dəki qara bulub çatılaraq. İndirumlar şaqqıldayır, şaraq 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 şaraq. İnanın ki, mən bəlkə də həyatım boyu o qədər xoşbəxt anlar yaşamamışdım bəlkə də. Elə bil ki, dünyanı mənə verirlər də, elə bil Allah Taala yaşatdı. İndiyənə qədər yadındadır. Gəldim, Vagif Kərəzadə mənə dedi ki, nə bilirsən bir mahnı oxu. Yox, bir mahnı oxu. Görmüşəm, sevmişəm. Məncə bunu ya əziz dost oxumuşdum. Oxudum, çıxdım. Ayolu, Vagif müəllimin bizlə telefonla danışdı. Deyəndə ki, qrup artıq tamamlandı. Ay Allah, elə bilirdim ki, dünyanın ən xoşbəxt insanı mənəm. Həyatı boyu mən heç bir qeyri-peşəkar ya aranjmançı, ya bəstəkar, ya söz yazar, ya rejissor. Həyatı boyu belə insanlarla mən heç vaxt iş görməyə özümə rəva bilməmişəm, sevməmişəm. İlk gənclərdən olmuşam ki, məsəl üçün, açıq deyirəm, Kamal bəstəsi oxumuşam. Bu, yəni elə belə bir şey deyil, bu, böyük bir xoşbəxtçilikdir. Kamal bəstəsi başqa... Kamal bəstəsindən ibarət albomu olmaq, yəni bu hər yəni mən yaşda olan sənət insanlarına xas olan bir şey olmuyor. Bir böyüklərə də xas olmuyor. İnanın ki, çox xoşbəxt insanım, niyə əsasən deyirəm. Yəni, şəxsimdə yaşadığım xoşbəxtçiləri də Allah Taala mən istədiyim ki, mənə nəsib elədi. Baş ucalığı gətirən ailəm var, çox gözəl ailəm var, seçdiyim çox gözəl ətrafım var və bir şeyə rahatam ki, dünyamı dəyişəndə bu fani dünyada yəni dəyişəcəm, amma mən ümumilikdə yaşayacam insanların xatirələrində. Dünyanın gülü çiçəkləri Mələklər, sülhün elçiləri, sabahın ümidi gələcəyi, sizsiz gözəl uşaqlar. Həyatım, elə bir addım atmamışam ki, mən peşman olum o addım. Elə bir addım olmayıb ki, mən peşman olum. Mən həmişə dostlarıma da deyirəm ki, İnsan gərək, vacib deyil, yəni qadınlığından, kişiliyindən. İnsan addımı atanda o gələcəyi fikirləşməlidir. Ki gələcəkdə bu addım mənə baş aşağı bir hərəkət gətirəcək yoxsa. Qayadan baxarlar aya, qayadan baxarlar aya. Mənim xasiyyətim ailədə çox, həddən artıq ağırdır, həddən artıq. Amma mənim... Məsəl üçün, səhnədə də mən çox ciddiyəm və hətta çox tanınmış adamlar da mənə deyir ki, Elnur, sən niyə görə səhnədə oxuyanda çox vaxt bir yerdə durursan? Amma çox vaxt qaynayıram. Yəni, elə vaxtım olur ki, o səhnədəki sürdüyüm həyatda elə vaxt olur ki, elə momentlər olur ki, öz şəxsi həyatımda olduğu momentləri yaşayıram orada. Yəni, ciddiliyə çox yol verir. O gün mən hər şeyə bir hət çəkib gittim. O gün mən qəlbimdən səni silib getdim İtib getdim həyatından, xəyalından Şahında məndən Mənim həyatımda canımdan çox sevdiyim mənim plemənniklərim və üzr zamanımdan mən bacılarım, öz ailəm. Ümumiyyətcə, Azərbaycan xalqı, biz bir ailəyik. Kimə nəsə olsa mənim ürəyim, mən kövrələrim. Amma gözümün qabağında, məsəl üçün, bir insana nəsə olsa mənim ürəyim, mən ürəyim tözməz ona. Mən çox kövrə insanım, həddən artıq kövrə insanım.
He, Elnur. Ah, bu nişancılı müsahibelerdi. Bu müxtəlif illərə söykənən müsahibələrdir. Bütün kliplərin hamısı olmasa da, amma bir növ bir kinolet kimi gəldi, keçdi o illər, o kliplər. Müsahibələrdir necə? Yox, elə müsahibələr deyirəm. Müsahibələr mənim indiki müsahibə yadıma düşməyən müsahibələrimdir. Yox, nə mənada yadıma düşmür? Məsəl üçün, lap birinci danışıqlarım ki var, hərdən maraqlı durdum. Var televiziya jurnalist, var radio. Var qəzet jurnalist. Bəli. Yox, radioda aparcı jurnalistdən gedir söhbət. Adi jurnalistdən getmir söhbət. Aparcı jurnalistlərdən danışıram. Aparcı jurnalistlərin müsahibələri həqiqətən də məni çox düşündürüb. Amma mən bax başıma gələn bir şey deyim. İlk dəfə mən bu efirdə deyəcəm. Mən həyatı boyu bu şeyi deyən adam deyiləm, amma bu verilişdə deyəcəm, söhbət çıxdı deyəcəm. Mən ümumiyyətcə, mənim bütün jurnalistlər, bütün aparıcılar bilir ki, sevmədiyim iki sual var. Mən bir ailə haqqında xoşlamamışam, danışım. Bilirəm. Və sənət dostlarım haqqında mənə sual verməsinlər. Bəli. Günlərin bir günü təzə gətirilmiş bir aparıcı, baxırsan ki, bu aparıcılıq istəmir də. Bu ancaq gündəm istəmir. Populyar olmaq üçün gəlib bu sahəyə. O mənə elə bir sual verdi ki, belə baxdım, dedim, sən təzəsən bu camiyada. Mənə çox yekə-yekə bir cavab verdi ki, yox, necə belə. Hə, başa düşdüm. Pərt eləməz yox, ha. Sadəcə özündən razı kimi. Yəni, nə olub ki? Mən mikrofonu götürdüm belə, həqiqətən deyirəm. Mikrofonu hətta çırptım bunun üstünə, dedim, bunu çəkin buradan. Hətta əlimdən belə qəza belə gələ bilərdim. Bəzən görürsən ki, elə bil ki, üzr istəyirəm. Yalvarıb mən Kazımı dəvət eləmişəm efirimə. Gəlib onu pis vəziyyətdə qoyuram efirdə. Mən deyil, kimsə gəlib onu pis vəziyyətdə qoyur. Və mən ona göz yumuram. Bilirsən, Elnurcam, sən çox yaxşı bir məqama toxundun ki, var televiziya jurnalistikası, var radio. Bilirsən, mən qonağımı dəvət edəndə şəxsən mən öz adıma danışıram və bizim digər proqramlarımız. Mən baxıram qonağıma, əgər qonağım qalmaqalı sevmirsə, baxıram da, bu insan qalmaqal adamı deyil. Mən onu heç orada sürükləmirəm. Amma elə qonaq var ki, biz efirə girməmişdən öncə, o mənə deyir ki, biraz belə bir suallar, o özü, yəni hər insan əgər evlərə söhbət gedir, qalmaqal istəmirsə, buna biz bu sualı niyə verməliyik? Bu artıq adi bir etikadır və hətta dərinə geçsək, bu peşəkarlıqdır ki, bax insana, insan qalmaqal eləmək istəyirsə, elə ondan qalmaqal eləmək istəmirsə, etmə bunu. Sən mənim bugün evimə gələn qonaqdan heç bir fərqin yoxdur. Sən bugün mənim evimə gələn qonaq, ona görə bəzən bu yaxınlarda da bir aparıcı var, adını çəkməyəcəm. Artıq üçüncü qonağıdır ki, onunla saygısız davranır və qalmaqal yaşayır. Mən artıq belə anlayıram ki, o təzə başlayıb deyə, yəni aparıcı olaraq təzə başlamayıb, verilişi təzə başlayıb deyə, verilişini gündəmə salmaq istəyir və artıq üçüncü qonaqdır ki, qonağına qarşı hörmətsizlik və saygısızlıq edir. Mən orada müğənnini qınayıram. O böyük ehtimalla öz evinə çağırdığı qonağa da belə davranır. Mən aparıcını qınamıram. Mən orada artıq müğənnini qınayıram. Məsələ, kulistə söhbət edərik bu barədə. Özü bilirəm mən nədən söhbət gedir. Qonağın heç bir günahı yoxdur. Müğənni, niyə o verilişə razılaşır ki, o verilişin aparıcısı da onu o cür təqqis edir. Onsuz da heç kim getməyəcək o verilişə. Elə də gedəcəklər ki, mən heç vaxt o barədə o aparıcıları qınamamışam. Mən əgər bilə-bilə orada yaşıl ışıq var, qırmızı ışıq var, mən bilə-bilə əgər onu razılaşıramsa, demək günah mənim özümdədir. Mən o aparcını qınamıram yəni. Gözəl bir mahnı dinləyək mi yenə səndən? Buyur. Əziz tamaşaçılarımız, bir daha bayramınız mübarək olsun. Biraz bayram sevinci, biraz ciddi söhbət, biraz yaradıcılıq və ümumilikdə özünü birləşdirən özəl. Bütün həyəcanı ilə davam edir səhnədə Elnur Məmmədov yenə gözəl bir mahnısı ilə.
Görmedin neler çekir kalbim benim, yandırır yokluğun neler oldu bine sakin. Hatıren var elimde, sevgin kalbimde, vaktimde, senden vazgeçmem. Dünya tersine dönse bile dinle, dinle. O sefer her şey baştan, unut yaşananları. Görmedin neler çekir kalbim benim, yandırır yokluğun neler oldu bine sakin. Hatıren var elimde, sevgin kalbimde, vaktimde, senden vazgeçmem. Dünya tersine dönse bile dinle beni dinle. O sefer her şey baştan, unut yaşananları. Elnur, təşəkkür edirəm bu əhval ruhiyyəli mahnı üçündə. Çaysız bayram süfrəsini təsəvvür etmək mümkün deyil. Özü də əgər ki, xüsusilə o Berqa çayıdırsa, bizim əhvalımızı dəyişən çayıdırsa, xüsusilə Berqanın müxtəlif çeşidləri var. Şəhərin bütün mağazalarından öz ağız dadınıza uyğun ətirli çay, jasmin çayı, sadə klassik çaylarını alıb əhvalınızı daha da yaxşı edə bilərsiniz. Berqa əhvalınızı dəyişdirəcək. Verilişimizin xüsusi sponsoru isə Chipsim Chipslərdir. Doğma Azərbaycanımızın tarlalarından süfrənizə əl dəymədən qablaşdırılaraq gətirilən Chipsim Chipslərini də şəhərin bütün mağazalarından əldə edə bilərsiniz. Çünki Chipsim Chipslərini hamı soruşur. Dadlıdır, ləzzətlidir, konservantsızdır, ingridiyentsizdir və ən əsası əziz valideynlər, uşaqların çox sevdiyi chipsləri əgər chipsimdirsə, məhrum etməyin ondan. Çünki tam təbii kartofdan hazırlanır. Verilişin baş sponsoru Berqa çayları. Xüsusi sponsor Chipsim chipsləri. Sponsor uzman doktor Öndər Tulumbacı. Özəl. Yenə bir sürətimiz var. Bu sürət isə səni izləyəcəyin, bundan öncə izləyədiyin daha doğrusu sürətdən də çox təəccübləndirəcək. Olar mənim, Kazım, sənə bir təklifim olsun. Buyur. Mən üzr istəyirəm, sən deyirəm, bu bizim artıq illərlə dostluğumuza bağlanan bir hörmətdə, yəni... 2006-cı ildən. Yəni, səmimiyyətdə irəli gələn bir şeydir. Buyur, əzizim. Kazım, mənim 2008-ci ildə... Bəli. 2008 yoxsa 2009-a səhv eləmirəmsə. Fransada, Parijda çox gözəl bir çəkilişlərim olub. Veriliş çəkilişlərim. Veriliş deyil. Bunu gördüm, yadıma düşdü. Mən onun hələ də montajını hazırlamamışam. Bütün yox, o dönəmə qədər çəkilən kliplərim haqqında suşetimdə, danışıqlarımdır ki, hansı ki onu biz şəhər içində gəzə-gəzə maşınlarda böyük... Yayımlamamışsın hələ onu. Yayımlanmayıb, onun montajını heç eləyib bitirməmişəm. Bu montajı gördüm, bu çox bəyəndim.
O görüntümü ancak sana vereceğim. Oo, bu o montajımı için, senden isteyeceğim. Için. Yok, he, program biz montaj için değil. Böyle memnuniyetle. Montaj isterdim Kazım. Böyle memnuniyetle. Böyle memnuniyetle özenmeyece. Sana çok güzel bir iş teklif edecek. Okey. Böyle memnuniyetle. İzleyelim mi bu sureti? Buyurun. Burada ise senin... Yine bu sureti bir daha korsamsa diyeceğim bir yerim. Senete geldiğin iller özünü gösterecek. Ay, dikkat ekranlara hiç yerde görmemişsin bu kadınları. Sevgilim ben seni sevirem, beni sevdiğini bilirim. Oğlum bu neçinci yıldı ya Allah'ım? 2004, 2003 o dönemin müsabelerde. Eynen. Ve özür dilerim herkesten oradaki alçak görüntüleri... Denizde sen de. Ne olsun denizdeyim? Ben hatta o görüntülerini sevmiyorum. Yani o dönemde gelip sen ola. Nur bir suretimiz daha var, bir suretimiz daha var. Senin çok sevdiğin ve... Bu surete sen... bakandan sonra yakın razılaşmayacağım. Nur, sen ikinci surette de dedin. Birinci surette dedin ki birden hoşuma gelmese, ikinci dedin birden hoşuma gelmese. Bu da hoşuna gelecek. Çünkü senin senetine, öz senetine gösterdiği sevgisine göre... Hürmet ve saygı duyduğun bir hanım ifasıyla çok güzel bir görüntülerim var. İzleyin. Bu konserdin bütün meşkler mende var. Mende arxiv çoxdur ya. Hmm. Gerek sənə müraciət eləyərdim bu verişi hazırlaşarkən bu qədər əziyyət çəkməzdim. O konsert bu dəqiqədə yadımdadır. Hmm. O konserdin aparıcıları artıq dünyada yoxdurlar. Hmm. Böyle. Dünyaların dəyişmir aparıcılar. Çox tanınmış aktör və aktrisalarımız olub. Gülşən Qurban və Azər... Bəli, bəli. Allah rəhmət eləsin. Onlara çox peşəkar aktör və aktrisamız olub. Ruhları şad olsun. Onların ayda o konsertten bir tane bizim foto şekillerimiz var. Məşqlərimiz var. O məşqlər hamısı məndədir. Mən arxiv mən yığıram da ancaq. Gözəl. Çox yaxşıdır. Aygün xanım. Allah can sağlığı versin. Əvəzsiz bir Azərbaycan incəsənətinin işığıdır, istradasıdır. Bəli. Mümkün deyil ki o insanın valla deyirəm hərdən belə bir şey var da illərlə məsəl üçün o insan mümkün deyil ki illərlə belə efirə çıxmasın o xanım. Əfsanə. Yenə də ancaq ad gələndə necə ki Muğam deyəndə Alim Qasımov yada düşür. Azərbaycan estradası da deyəndə show estradı deyəndə Aygün Kəzmova. Emin məsələn çox çox Allah çox can çox sağlam, təşəkkür edirəm gəldiyin üçün. Çox bəyəndim. Gördün məsələn dedim. Ya 2008'in proyektini yedim sen. Mesela onlar bir söz diyeyim. Onlar mı bir söz diyeyim? Bir söz dedim. Dedim aparıcılar
çağırdığı qonağın daxili dünyasına, xasiyyətinə və necə onu görmək istəyirsə tamaşaçı və aparıcı onun təqdim eləməsini istəyirsə, o cür rəftar eləsin. Mən səni çox yaxşı tanıram, əzizim. Sən nə xoşuna gələ bilər, nə xoşuna gələ bilməz. Bunların hamısını çox yaxşı bilirəm. Sənin əqidəvi, sənin tərbiyəvi, sənin mədəniyyətivi çox yaxşı bilirəm, əzizim. Ona görə də bu sujetlər sənin xoşuna gəlməyə bilməzdi. Bunlar hamısı arxiv idi, bunlar hamısı nostalji hisslər idi. Ümid edirəm ki, oyandı. Sən də o hisslər qayıtdın o illərə və burada bizim rolumuz olduysa nə xoş bizim halımıza. Bayramın bir daha mübarək olsun, əzizim. Var ol, mən də təşəkkür edirəm, Kəzum. Bilirsən, bəyənməyimin səbəbi nədir? Peşəkarlıqdan da əlavə sənətini sevən, işini sevən və işinə dəyər verərəkdən yanaşma. Mən bayaq elə-belə yerə demədim. Televiziya aparıcıları ilə, yəni jurnalistikadan gəlir söhbət. Televiziya aparıcı jurnalistləri ilə radio aparıcı jurnalistin böyük fərqi bundadır. Və deyərdim ki, peşəkarlığı bu yəndə sən sübut elədin, sənətivi sevməyivi bu yəndə sübut elədin. Çox sağ ol, əzizim. Mən də çox sağımı bildirəm bu əziyyət üçün. Deyərdim ki, Ramazan bayramının ən gözəl hədiyyəsini sən mənə verdin. Proqramlarından mən təqdim etdim sənə. Bayramın mübarək var olsun, ailənlə, gözəl balanla. Həm sənin də o gözəl balanla təbrik edirəm. Ən gözəl günləri qeyd etməyinə arzulayıram. Amin, çox sağ ol, əzizim. Mən bütün Azərbaycan xalqımızı təbrik edirəm bu gözəl müqəddəs bayram münasibəti ilə və deyərdim ki, bu Ramazan ayının da ən gözəl hədiyyəsini deyim sənə, mənə olan mənim övladımın Can. Allah kəlməsi oldu. Aynen. Allah saxlasın. Uşaq ailənin güzgüsüdür, onu görür, bəli. Evdə o sözü eşidir bəli. Və onu da dilinin açıldığı dönəmlərdir. Bəli. Və o sözü də o böyük varlığın da adını çəkir və bu da sənin üçün ən böyük hədiyə olsun. Elnur, sənə hədiyələrimiz var. Verilişimizin baş sponsoru bizim əhvalımızı dəyişən Berqadan. Hər kəsin dostu. Bəli, eynən, çox dadlı, müxtəlif çeşidləri olan, hər kəs öz ağız dadına uyğun olanı seçə bilər. Berqadan bu hədiyyəni qəbul et, əziz. Bizim. Çox bu sənindir. Nuş olsun. Var olun, çox sağ olun. Sən sağ ol. Təşəkkür edirəm. Sən sağ ol, Allah əzizim. Var eləsin. Bir Bayramımız bir də. Oh, yenə də. Azərbaycan brendi, Azərbaycan məhsulu və siması da Səidə Sultan. Bəli, yeni reklam roliklərini izlədilər az öncə də tamaşaçılarımız. Çipsimlə də bu hədiyyəni təşəkkür bizdən edin. Qəbul Kəzim. Et. Var olun, çox bayramımız. Sağ olun. Sən sağ ol, bayramımız əzizim. Mübarək olsun. Allah Taala bizə həmişə gözəl günlər nəsib eləsin. Amin. Sağlam, gözəl və xoş bayramlar nəsib eləsin. Və ən əsası odur ki, pandemiyadan sonra dilimdə bir arzu da var. Allah Taala heç vaxt sağlığımızla bizi sınava çəkməsin. Amin. Ya. Bunu da mən arzu edirəm. Amin. Çox sağ ol, əzizim. Çox var təşəkkür edirəm. Var ol, təşəkkür edirəm. Bayramımız mübarək olsun. Amin. Əziz tamaşaçılarımız, siz özələ baxdınız. Mənim üçün məsuliyyətli proqramlardan biridir. Çünki bir ifaçı ona necə davranılmasını istəyirsə, hər zaman biz özəl media olaraq qonağın bizdən istədiyini ona təqdim etmişik. Və Elnur öz sənətinə qarşı, öz işinə qarşı, o bu işə şov tərəfdən bu, o məhz bir iş kimi yanaşır bu sənətə. Ona görə də mənim üçün məsuliyyətli və çətin proqramlardan biridir. Özə belə bir mövzuda danışmaq. Elə kollektivim də onu dedi ya mənə. Deyir, sən bu dəfə də cibivə işləmədin, xalqa işlədin. Deyirəm, biz xalqa xidmət edirik, işləmək deyil. Xalqa xidmət edirik. Təşəkkür edirəm. Gecəniz xeyirə qalsın. Biz yenidən görüşəcəyik inşallah gələn həftə özəldə. Diqqətinizə görə minnətdaram. Bayramınız bir daha mübarək.
Верлишим баш спонсоры Берга Чайлары. Хсуси спонсор Чипсим Чипсляри. Спонсор Узман доктор Өндер Тулумбаджы. Өзәл.